Hörmətli tələbələrimiz, bugün mən Mingəçevir Dövlət Universiteti İqtisadiyyat Kafedrasının baş müəllimi Arif Tağıyev, İqtisadiyyat və İdarəetmə Fakültəsi üzrə sənayenin təşkili və idarə olunması, maliyyə, marketing, menecment, biznesin idarə olunması ixtisasları qrupları üçün İqtisadiyyatın tənzimlənməsi fənindən növbəti mühazirəni təqdim edəcək. Bugünkü bizim mühazirəmiz 5-ci mövzu İqtisadiyyatın tənzimlənməsinin büdcə vergi mexanizmlərinə aiddir. Plan ilə tanış olaq. 1-ci dövlətin fiskal siyasəti, onun mahiyyəti və məqsədi. 2-ci sual İqtisadiyyatın tənzimlənməsinin vergi mexanizmləri və 3-cü sualımız İqtisadiyyatın tənzimlənməsinin büdcə mexanizmi. İlk növbədə qeyd eləyək ki, bazar iqtisadiyyatı şəraitində dövlətin həyata keçirdiyi iqtisadi tənzimləmə vasitələri içərisində fiskal siyasət əsas yerlərdən birini tutur. İlk dəfə fiskal siyasət ideyası 20-ci əsrin 30-cu illərində dünya iqtisadiyyatında xüsusilə Amerika Birləşmiş Ştatları iqtisadiyyatında baş veren böhran vəziyyətindən çıxış vasitəsi kimi məşhur İngiliz iqtisadçı alimi John Maynard Keynes tərəfindən irəli sürülmüşdür. Keynes və onun tərəfdarları belə hesab edirdilər ki, dövlət vergi dərəcələri və büdcə xərclərində müvafiq dəyişikliklər etməklə məcbur tələbi stimullaşdırmaq və beləliklə iqtisadi prosesləri aktivləşdirmək olar. Ümumiyyətlə, büdcə vergi mexanizminin tənzimlənməsi, büdcə vergi mexanizmi vasitəsilə iqtisadi proseslərə müdaxilə edilməsi birlikdə dövlətin fiskal siyasətini təşkil edir. Fiskal siyasət dövlətin maliyyə siyasətinin əsas həlqələrindən biri olmaqla dövlət büdcəsi və vergilərlə bağlı iqtisadi tənzimlənmə sistemi kimi təqdim etmək olar. Şəkildə gördüyünüz kimi fiskal siyasət vergi siyasəti və büdcə siyasətindən ibarətdir və onlar birlikdə işləyirlər, yəni bir-birini tamamlayırlar. Vergi siyasəti, büdcə siyasəti və onların deməli əsasında dövlətin fiskal siyasəti. Fiskal siyasət mahiyyət etibarilə qeyd elədiyimiz kimi büdcə vəsaitlərinin yaranması və istifadəsi ilə bağlı dövlətin həyata keçirdiyi maliyyət tədbirlərini əhatə edir. Və eyni zamanda qeyd elədik biz bunu ki, dövlətin büdcə və vergi siyasətini əhatə edir. Fiskal siyasət və onun icra mexanizmləri olan vergi və büdcə sistemi vasitəsilə dövlət makroiqtisadi sabitliyə, iqtisadi artıma, iqtisadiyyatın ayrı-ayrı sahələrinin inkişafına, ölkədə investisiya siyasətinin, pul kredit siyasətinin, sosial siyasətin həyata keçirilməsinə ciddi təsir göstərmə qabiliyyətinə malikdir. Fiskal siyasət müxtəlif ölkələrdə iqtisadi proseslərə, ölkədə mövcud olan iqtisadi duruma uyğun olaraq deməli aktiv və ya pasiv fiskal siyasət formasında həyata keçirilir. Bu göstərdiyimiz şəkildə fiskal siyasətin növləri xarakterizə olunubdur. Buradan gördüyümüz kimi fiskal siyasət aktiv fiskal siyasət və yaxud da ki
pasif fiskal siyaset formasında hayata geçirilebilir. Bayağı qeyd elədiyim kimi, aktiv fiskal siyaset daha çox dövlət büdcə vergi dərəcələri ilə müxtəlif büdcə xərcləri ilə məqsədli surətdə hərəkət etməklə iqtisadi proseslərə müdaxilə edilməsini nəzərdə tutur. Daha çox aktiv fiskal siyaset ölkə iqtisadiyyatında müəyyən disproporsiyaların, müəyyən makroiqtisadi pozuntularının qarşısının alınmasında və yaxud da ki, dövlətin struktur siyasətində yenilik baş verərkən, yeni bir transformasiya iqtisadiyyatı şəraitində olarsa, dövlət daha aktiv fiskal siyasət həyata keçirməli olur. Yəni, vergi qanunvericiliyinə əlavələr etməklə, mövcud vergi dərəcələrinə, vergi növlərini tətbiq etmək, onların dərəcələrini aşağı salmaq və yaxud da ki, müvafiq vergi güzəşləri etməklə, dövlət büdcəsindən əlavə xərclər ayırmaqla öz iqtisadi siyasətini daha da aktivləşdirə bilər, yəni daha aktiv fiskal siyasət həyata keçirilməli olur. Yox, əgər ölkə iqtisadiyyat sabit inkişaf edirsə, artma meyilli bir iqtisadi sistem qurulubsa və heç bir disproporsiya yoxdursa, heç bir böhran vəziyyəti yoxdursa, artıq dövlət ölkədə mövcud olan müvafiq vergi sisteminə, büdcə sisteminə uyğun olaraq əvvəlcədən qəbul edilmiş və büdcə vergi sisteminə uyğun olaraq avtomatik olaraq deməli, bu fəaliyyəti həyata keçirir. Yəni, artıq əlavə müdaxilə etməyə ehtiyac qalmır. Bizim növbəti suallarımızda biz bu məsələlərə daha konkret yanaşacaq. Yəni, birinci ilk növbədə vergilər haqqında müəyyən fikirləri aydınlaşdıraq. Birinci, müvafiq inkişaf etmiş bazar iqtisadiyyatı sistemi dövlət quruculuğu və dövlətçiliyin həyata keçirilməsində vergilərin, ümumiyyətlə ölkənin vergi sisteminin rolunun kifayət qədər yüksək olmasını mənim sizin diqqətinizə çatdırmaq istəyərəm. Təbii ki, hər bir ölkə özünün müəyyən vergi sistemini formalaşdırır, müəyyən vergi növləri qəbul edir, vergi dərəcələri tətbiq edir və özünün iqtisadi siyasətini həyata keçirmək üçün qəbul etdiyi vergi sistemindən istifadə edir. Bu, mahiyyət etibarilə dövlətin vergi siyasətini təşkil edir. Dövlətin vergi siyasəti dedikdə biz nə başa düşürük? Bu, ilkin gəlirlərin yenidən bölüşdürülməsi, bunun üçün vergi növləri və dərəcələri ilə məqsəd yönlü hərəkət etməklə dövlətin və cəmiyyətin ayrı-ayrı sosial qrupların iqtisadi maraqlarının təmin olmasını həyata keçirir. Vergi siyasəti çox mürəkkəb və təsirli iqtisadi tənzimlənmə vasitəsi hesab edilir. Qeyd edək ki, vergilər, vergi sistemi ancaq dövlət büdcəsini doldurmaq aləti kimi deyil, eyni zamanda ölkə iqtisadiyyatını tənzimlənmə aləti olmalıdır. Və əsas inkişaf etmiş ölkələrdə belə bir siyasət həyata keçirilir. Yəni, vergilər eyni zamanda həm dövlət büdcəsinin gəlir hissəsini təmin etməli, bir fiskal funksiyanı yerinə yetirməlidir, həm də eyni zamanda ölkə iqtisadiyyatının tənzimlənməsində də geniş istifadə olunmalıdır. Və bu həm ölkə daxili iqtisadi proseslərə, həm də xarici iqtisadi münasibətlərin tənzimlənməsinə, idxal-ixrac proseslərinin tənzimlənməsində istifadə olunmalıdır. Vergi sistemi özünün həm inzibati əmirlik, həm də
iqtisadi stimullaşdırıcı xüsusiyyəti ilə seçildiyi üçün onun belə təsirləri olması da bak, bu əlamətlərdən irəli gəlir. Yəni, vergi sistemi, vergilər qanuna uyğun olaraq, qanun vericilik əsasında qəbul olunur, hamının onu yerinə yetirilməsi vacibdir. Ancaq eyni zamanda o kifayət qədər iqtisadi stimullaşdırma xüsusiyyətinə malikdir. Yəni, vergidən azad etməyə, vergi dərəcəsinin asan salınması iqtisadi subyektlərin fəaliyyətinə ciddi təsir göstərən amillərdən biridir. İqtisadiyyatın tənzimlənməsində vergilərin həyata keçirdiyi funksiyalar xüsusi əhəmiyyət kəsb edir. Yəni, onun hər bir funksiyası nəzərə alınmalıdır. Onların mahiyyəti də bax, bu funksiyalarla izah olunur. Müasir dövrdə iqtisadiyyatın tənzimlənməsi nöqteyi nəzərindən vergilər aşağıdakı dörd əsas funksiyanı funksiyasını xüsusilə qeyd etmək, səciyyələndirmək olar. Bax, bu şəkildə gördüyünüz kimi vergilərin əsas funksiyalarına əsasən aşağıdakilər aiddir. Birinci, fiskal funksiya. Fiskal funksiya dedikdə biz bu dövlət büdcəsinin gəlirlərinin təmin olunması sahəsində vergilərin əsas funksiyalarıdır. Məlum olduğu kimi, dövlət büdcəsi gəlirlərinin əsas hissəsini vergilər təşkil edir. Bu, onun fiskal funksiyasını, deməli, göstərir. İkinci, onun bölüşdürücü funksiyası, yəni vergilər ilkin gəlirlərin bir hissəsinin yenidən büdcəyə cəlb olunması və büdcə xərcləri vasitəsilə onların təkrar yenidən bölgüsünün həyata keçirilməsini təmin edir. Üçüncü, böyük əhəmiyyət kəsb edən vergilərin tənzimləyici funksiyalarıdır. Yəni, qəbul olunmuş vergi sisteminə əlavə və dəyişikliklər etməklə, vergi dərəcələrini azaldıb artırmaqla, vergidən azad etməklə, vergi güzəşləri vasitəsilə dövlət iqtisadi proseslərə güclü təsir göstərmə imkanına malik olur. Dördüncü funksiya isə nəzarət funksiyasıdır. Yəni, vergi nəzarəti, vergi hesablamalarının düzgün aparılması, mənfəətin düzgün qeyd olunması və düzgün hesablanması və mənfəətdən vergilərin vaxtında və düzgün hesablanıb ödənilməsi nəzarət deməli, vergilərin əsas funksiyalarından və ya vergi orqanlarının əsas funksiyalarından biridir. Bizim növbəti səhifələrimizdə bunlar haqqında kifayət qədər aydın məlumat verilmişdir və siz buradan əlavə məlumatlar əldə edə bilərsiniz. Mən isə sizin diqqətinizi növbəti məsələyə cəlb eləmək istəyirəm. Məlum olduğu kimi, ölkənin vergi sistemi müxtəlif növ vergiləri özündə əhatə edir. Bu vergilər öz xüsusiyyətlərinə görə iki qrupa bunları aid etmək olar. Birinci, birbaşa vergilər və yaxud da ki, müstəqim vergilər, ikinci isə dolayı vergilər. Birbaşa vergilərə o vergilər aiddir ki, onlar birbaşa istehsal prosesində tətbiq olunurlar. Məsələn, mənfəət vergisi, hüquqi şəxslərin mənfəətindən tutulan vergi. İkinci, gəlir vergisi, muzlu işçilərin və yaxud da ki, sahibkarlıq fəaliyyəti ilə məşğul olan kiçik sahibkarlıq qurumlarının əldə etdiyi gəlirlərin bir hissəsinin vergiyə cəlb olunması. Növbəti əmlak vergisi, burada nəzərdə tutulur o əmlak ki, o istehsal vasitəsi kimi istifadə olunur. Eyni zamanda torpaq vergisi, yenə hüquqi şəxslərdən tutulan torpaq vergisi, yəni o torpaqdan iqtisadi prosesləri həyata keçirən bir vasitə kimi istifadə olunursa, yol vergisi və s. royaltilər müxtəlif. Yəni, istehsal prosesində birbaşa, istehsal prosesində
iştirak eyleyen vergiler, istehsal prosesinde tetbik olunan vergiler. İkinci növ vergiler ise dolaylı vergilerdir. Bu vergiler daha çok istehlak prosesinde tetbik olunan vergilerdir. Yani artık onların satış dövründe veyahut da ki onların hareket dövründe tetbik olunan vergilerdir. Buna əlavə dəyər vergisini, aksizləri, o cümlədən gömrük rüsumlarını, gömrük vergilərini aid etmək olar. Yəni bu istehsalla əlaqəli deyil, ancaq satış dövründə və yaxud da ki ölkədən ixrac edilərkən əmtə və ya ölkəyə idxal edilərkən əlavə tətbiq olunan vergilərdir. Bax, beləliklə bu vergilərin bir-birindən fərqli xüsusiyyəti onu gətirib çıxarır ki, deməli, dövlət bu vergi növlərindən, vergi dərəcələrindən istifadə etməklə, qeyd elədiyim kimi, vergi dərəcələrinin aşağı salınması, vergi növlərinin tətbiqi və yaxud da ki, onlardan imtina edilməsi, vergi güzəstləri vasitəsilə, birbaşa vergilərlə istehsal prosesinə, yəni təklifə, bazar təklifinə dolayı vergilər vasitəsi ilə isə alıcılıq qabiliyyətinə, istehlaka, istehlak prosesinə və yaxud da ki, bazar tələbinə təsir etmə imkanına malikdir. Bax, bu vergilərin belə bir tənzimləyici xüsusiyyətləri istər-istəməz deməli, ayrı-ayrı sahələrin inkişafında, iqtisadi sahələrin inkişafında, regionların sosial-iqtisadi inkişafında, xarici iqtisadi münasibətlərin tənzimlənməsində, xüsusilə ticarət, xarici ticarətin tənzimlənməsində kifayət qədər deməli, müvəffəqiyyətlə istifadə olunur. Bizim mühazirə mətnində bunun haqqında aydın ifadə olunmuş deməli, anlayışlar var. Siz bu mühazirə mətnindən oxumaqla onları deməli, bu məsələlər haqqında daha deməli, yekun bilik əldə edə bilərsiniz. Belə bir fikri də mən qeyd eləmək istəyərim ki, vergilər ancaq stimullaşdırıcı yox, müəyyən hallarda məhdudlaşdırıcı xüsusiyyətlərə malikdir. Bu, daha çox xarici ticarət əlaqələrində istifadə olunur. Tutaq ki, xarici ticarət əlaqələrinin aktivləşdirilməsi üçün vergilərin stimullaşdırıcı xüsusiyyətindən istifadə eləmək üstünlük verilir. Xüsusilə, ixrac prosesinin sürətləndirilməsi, ixrac prosesinin aktivləşdirilməsi üçün məsələn, Azərbaycanda ixrac olunan əmtərlərin demək olar ki, əksəriyyəti əlavə dəyər vergisindən və gömrük rüsumlarından azad olunur. Onunla bağlıdır ki, bu deməli, ölkə istehsalçılarının xarici bazarlarda rəqabət qabiliyyətliyinin artırılmasına kömək etmək. Yəni, onlar vergi, əlavə dəyər vergisindən, gömrük vergilərindən azad olunarsa, artıq o xarici bazarlarda qiymətlə bağlı, yəni qiymət səviyyəsi ilə rəqabət aparmaq imkanına malik olurlar. Daxili bazarların təmin olunmasında, daxili deməli, istehsalçıların rəqabət qabiliyyətinin qorunmasında dövlət bəzi hallarda deməli, məhdudlaşdırıcı tədbirlər həyata keçirməli olur. Bu isə təbii ki, gömrük vergilərinin və rüsumlarının, aksizlərin faiz dərəcələrinin yüksəldilməsi yolu ilə. Yəni, əgər nümunə üçün qeyd edeyim ki, məsələn, Azərbaycan dövlətinin həyata keçirdiyi idxal siyasətində ölkəyə gətirilən yeni texnologiyalara, ölkədə istehsal olunmayan əmtərlərin, ta ki, dərman preparatlarının gətirilməsində,
fusad yemlərinin gətirilməsində, istehsal üçün lazım olan müxtəlif əmtələrin gətirilməsində vergi məhdumlu, vergi rüsumlarının azad olunmasına, azaldılmasına daha çox üstünlük verildi. Ancaq ölkədə istehsal olunan, əgər ölkədə özümüzü kifayət qədər təmin edən məhsul istehsal olunursa, bunların xaricdən daha ucuz qiymətə ölkəyə gətirilməsini müəyyən qədər məhdudlaşdırmaq lazım gəlir. Bunun üçün isə dövlət artıq vergi və rüsumların dərəcələrini yüksəldir ki, ölkəyə bu məhsulların gətirilməsində müəyyən məhdudiyyət qoyulsun. Bax belə, bunlar vergilər haqqında bir neçə kəlmə də mən sizə iqtisadiyyatın tənzimlənməsinin əsas təhsili vasitələrindən biri olan büdcə haqqında öz fikirlərimi bildirmək istəyirəm. İqtisadiyyatın tənzimlənməsində dövlətin büdcə siyasəti ən təsirli vasitələrdən biri hesab olunur. Büdcə siyasətinin əsasını illik dövlət büdcəsinin formalaşması, qəbulu və icrası ilə bağlı həyata keçirilən tədbirlər təşkil edir. Dövlət büdcəsi dövlətin maliyyə sisteminin əsasını təşkil edir və bazar iqtisadiyyatı şəraitində dövlət tənzimlənməsinin ən mübahisəsi tənzimlənmə mexanizmlərindən birinə çevrilir. Büdcə geniş funksiyaları həyata keçirir. Bu funksiyalar əsasən aşağıda göstərdiyimiz şəkildəki funksiyalardan ibarətdir. Birinci, fiskal funksiya. Yəni, təbii ki, dövlət büdcəsinin formalaşması və büdcə vasitəsilə dövlətin maliyyə planının növbəti il üçün maliyyə planının tərtib olunması. İkinci, iqtisadiyyatın tənzimlənmə, iqtisadi tənzimlənmə funksiyası. Yəni, iqtisadi, ölkə iqtisadiyyatının tənzimlənməsində, ölkə iqtisadiyyatının inkişaf etməsində büdcə xərcləri iştirakı. Üçüncü, sosial tənzimləmə funksiyası, sosial funksiya. Yəni, ölkə özünün sosial siyasətini həyata keçirmək, əhalinin həyat səviyyəsini yüksəltmək, sosial infrastruktura sahələrinin inkişafını təmin etmək deməli, sahəsində büdcənin, büdcə xərclərindən geniş istifadə edilir. Bu funksiyalar deməli bizim mühazirədə də göstərilibdir. Siz buradan daha əlavə məlumatlar ala bilərsiniz. Mən isə büdcə haqqında digər bir fikrimi sizə çatdırmaq istəyirəm. Büdcə iki hissədən ibarət. Bu hamıya məlumdur, sizin üçün də məlumdur. Deməli gəlir və xərclərdən ibarət. Büdcə gəlirlərinin əsasını təbii ki vergilər təşkil edir və az da olsa sahi daxil olmaq. Ancaq bizim ölkədə dövlət büdcəsinin gəlirlərinin təxminən böyük bir hissəsini də dövlət neft fondundan transfer təşkil edir. Yəni, bizim ölkənin büdcəsinin gəlir hissəsi vergilərdən, müxtəlif növ vergilərdən və eyni zamanda dövlət neft fondunun transferindən ibarət olaraq təşkil olunur. Əsas etibarı ilə deməli, büdcənin tənzimləyici xüsusiyyəti onun xərclərində öz əksini tapır. Daha çox, deməli, büdcə mexanizmi daha çox büdcə xərcləri ilə bağlıdır. Büdcə xərcləri, büdcənin bölgüsü, büdcənin formalaşması ölkənin müvafiq qanun vericiliyində öz əksini tapır. Azərbaycanda büdcə sisteminin formalaşması, büdcə sistemi haqqında Azərbaycan Respublikası qanununa əsaslanır və hər il qəbul olunmuş büdcə növbəti il üçün dövlət büdcəsi haqqında qanunla təsdiq olunur. Adətən büdcə sistemi formalaşarkən onun xərclərinin formalaşması prinsipi olduqca
deməli maraqdır. Burada büdcə xərcləri funksional, iqtisadi və ya inzibati təşkilatı və digər prinsiplər üzrə təsniflərsizdir. Funksional təyinat üzrə bölgüsü, bu bölgü tənzimlən bölgü təsnifləşdirilməsi, büdcə xərclərinin təsnifləşdirilməsinin birinci xüsusiyyəti onun funksional təyinat üzrə bölgüsüdür. Yəni, büdcə xərcləri müəyyən funksional, yəni istifadə təyinatları üzrə bölgüsüdür. Bu növbəti göstərdiyimiz şəkildə büdcə xərclərinin funksional təyinat üzrə bölgüsü öz əksini tapmışdır. Bu birinci deməli nədən ibarətdir? Ümumi dövlət xidmətləri xərcləri. Ümumi dövlət xidmətləri xərcləri dedikdə bu dövlət idarə etməsində iştirak edən dövlət qurumlarının xərclərini ödəmək üçün nəzərdə tutulan xərc maddəsidir. İkinci müdafiə xərcləri adından gördüyümüz kimi ölkə hərbi qurumunun saxlanması üçün, müdafiə təmin olunması üçün nəzərdə tutulan xərclərdir. Üçüncü, məhkəmə və hüquq mühafizə orqanlarının saxlanması xərcləri dövlətçiliyə aid olan əsas xərc maddələrindən biridir. Dördüncü, təhsil xərcləri. Beşinci, səhiyyə xərcləri. Altıncı, sosial müdafiə və sosial təminat xərcləri. Yeddinci, mədəniyyət, incəsənət, idman və s. digər bu xüsusiyyətli xərclər. Səkkizinci, mənzil və kommunal təsərrüfat xərcləri. Doqquzuncu, kənd təsərrüfatı, meşə təsərrüfatı, ətraf mühitin mühafizəsi xərcləri. 10-cu xərc maddəsi sənaye tikinti, o cümlədən investisiya, dövlət investisiyaları üzrə xərclər. 11-ci nəqliyyat və rabitə xərcləri, 12-ci iqtisadi fəaliyyət üzrə xərclər təşkil edir. 13-cü isə sair xərclərdən, yəni bu daha çox dövlət ehtiyat fondlarından, müxtəlif ehtiyat fondlarından ibarətdir. Buradan gördüyümüz kimi, əgər biz bu xərcləri təhlil etsək, görərik ki, onlar əsasən onları dörd qrup üzrə qruplaşdırmaq mümkündür. Bu qeyd olunan slaytda deməli, büdcə xərclərinin qruplaşdırılması haqqında aydın məlumat verilir. Birinci qrup xərclər, birinci, üçüncü bölmələr üzrə, bax, burada qeyd elədiyimiz birinci, üçüncü bölmələr üzrə. Bu, ümumi dövlət xərcləridir. Öz xüsusiyyətinə görə, yəni qruplaşdırma xüsusiyyətinə görə. İkinci, sosial təyinatlı xərclər qrupunu, dördüncü, səkkizinci bölmələr üzrə xərclər təşkil edir. Yəni burada təhsil xərclərindən tutmuş mənzil və kommunal təsərrüfat xərclərinə kimi az ki, bir başa insanların sosial fəaliyyəti ilə bağlı olan xərclərdir. Növbəti üçüncü xərc qrupu iqtisadi təyinatlı xərclərdir. 9-12 bölmələr üzrə. Burada deməli sənaye, kənd təsərrüfatı, meşə təsərrüfatı və s. sənaye, nəqliyyat, iqtisadi fəaliyyət üzrə xərclər əks olunur 9-12 iqtisadi təyinatlı xərclər bölümündə və sonuncu sayılı xərclər. Burada ehtiyac fondları xərcləridir. Bu həm ölkə prezidentinin ehtiyac fondu, həm büdcənin ehtiyac fondu və s. kimi deməli fondları və xərcləri, digər xərcləri özündə əks etdirir. Bizim burada məqsədimiz bu qrup xərclər üzrə bölgüdə iqtisadiyyatın tənzimlənməsində büdcə xərclərinin rolunu qeyd etmək əsas yer tutulub bizim fikrimizsə. Birinci, ümumdövlət xərcləri bu dövlətin özünün dövlətçilik funksiyalarını həyata keçirmək üçün nəzərdə tutulmuş xərclərdir. Dövlət aparatının saxlanması, məhkəmə hüquq mühafizə orqanlarının saxlanması, ölkənin müdafiəsinin təmin olunması. İkinci qrup xərclər, sosial təyinatlı xərclər vasitəsilə dövlət özünün
sosyal iqtisadi inkişaf konsepsiyasında nəzərdə tutulmuş, yaxın və uzaq perspektiv üçün nəzərdə tutulmuş sosyal siyasətinin həyata keçirilməsini təmin edən deməli, maliyyə xərcləri əks olunur. Maliyyə xərclərini nəzərdə tutur. Yəni, dövlət sosyal ayrı-ayrı, sosyal təyinatlı sahələrə müvafiq olaraq səhiyyə, təhsil, sosyal müdafiə və digər sahələrə vəsait nəzərdə tutulmaqla, büdcə xərclərini nəzərdə tutulmaqla özünün bu sahədə olan deməli, nəzərdə tutduğu məqsədləri həyata keçirə bilir. İqtisadi təyinatlı xərclər içərisində daha böyük xüsusi çəkiyə malik olan sənaye tikinti, o cümlədən investisiya xərcləridir. Bu demək olar ki, bizim ölkəmizdə son illərdə büdcə xərcləri içərisində ən böyük xərc maddələrindən biri hesabı. Təxminən 20-25% arasında dövlət investisiyaları təşkil edir. Yəni, dövlət özünün investisiya siyasətini həyata keçirmək üçün özünün iqtisadi təyinatlı siyasətini həyata keçirmək üçün sənaye, kənd təsərrüfatı siyasətini həyata keçirmək üçün infrastruktur sahələrinin inkişafını təmin etmək üçün dövlət büdcəsində iqtisadi təyinatlı xərclər nəzərdə tutmaq və onların vasitəsilə bu məqsədləri həyata keçirməyə nail olur. Sayr xərclərdə kifayət qədər ölkə iqtisadiyyatı üçün əhəmiyyətli xərclərdir. Müəyyən gözlənilməz hadisələr, fövqəladə hadisələr vaxtı dövlət bu xərclərdən istifadə eləməyə geniş yer verir. O cümlədən müəyyən böhran vəziyyətlərinin aradan qaldırılması, müəyyən təbii fəlakətlərin aradan qaldırılması və ölkə başçısının səlahiyyətində olan ehtiyac fondu vasitəsilə ölkə başçısının deməli, birbaşa göstərisi ilə hər hansı bir sahənin, regionun inkişafı üçün əlavə xərclər ayırmaqla bu sahələrə təsir göstərmə imkanı əldə olunur. Bax, beləliklə, deməli, qeyd olunan bu xərclər haqqında məlumatlar, kifayət qədər ətraflı məlumatlar bizim mühazirə mətnində öz əksini tapıb. Bir daha yenə qeyd edirəm, mövzuya aid suallara diqqət yetirmək lazımdır. Siz bu mövzuya aid sualları özünüzə verib onlara cavab verməklə artıq mövzuya nə dərəcədə hazırlıqlı olduğunuzu, gələcəkdə imtihanlara hazırlaşmaq imkanları əldə etməyinizi və nə dərəcədə hazırlıqlı olduğunuzu yoxlaya bilərsiniz. Bir daha qeyd edirəm, mövzunun sonunda, mühazirənin sonunda mövzunun öyrənilməsi üçün əlavə ədəbiyyat siyahısı sizə təqdim olunur. Beləliklə, bugünkü mühazirəmizi yekunlaşdıra bilərik. Çox sağ olun, diqqətinizə görə minnətdar.